Son bir gün ərzində Ukrayna ordusu 7 yaşayış məntəqəsində Rusiya qoşunlarının hücumunu dəf edib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Rusiya tərəfinin yaydığı məlumata əsasən isə Ukrayna Silahlı Qüvvələrinin canlı qüvvəsi və hərbi texnikasının cəmləşdiyi 176 ərazi Rusiya ordusu tərəfindən vurulub. Ukrayna prezidenti Vladimir Zelenski isə növbəti video müraciətində ölkəsinin enerji təchizatı ilə bağlı problemlərin ən çox Kiyev və ətrafı, eləcə də daha 6 bölgədə olduğunu bildirib. Yeri gəlmişkən Birləşmiş Krallığın baş naziri Rishi Sunak Ukraynaya səfər edib. Paytaxt Kiyevə səfəri çərçivəsində baş nazir Sunak Ukrayna prezidenti Vladimir Zelenski ilə təkbətək və geniş tərkibli görüşlər keçirib. Onu da qeyd edək ki, Sunak Ukraynaya 50 milyon funt sterlinglik hava hücumundan müdafiə paketi vəd edib.